Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı Peyğəmbərimiz sallallahu əleyhi və səlləmün əhl-i beyti əsasdan üzərinə olsun. Gözəl bir söz var, deyir ki, ən gözəl, ən dəyərli savablar hansıdır? Subhanallah. Hansı ki, onların da günahların bağışlanması üçün ən böyük səbəblərindən birisidir. Subhanallah. Bunu kim buyurur? Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. İza amiltə sayyiətan. Bir günah etdikdən sonra fətbiha hasenətan təmuhə qünahlarını siləcək yaxşı aməllərdir. Lə iləhə. Çünki hər bir yaxşı aməl günahları silir. Yəni günah etdin, tövbə et. Yaxşı aməl et, dua elə, zikr elə, ki, rəslu, ilə, zikr ilə, insanlara əl tut. Dədin ki, ey Allahın rasulu. Əminəl hasenət lə iləhə illəllah. Dədin ki, ey Allahın rasulu. Lə iləhəllah kəlməsi səwab aməllərdəndir. Yəni günah edəndən sonra Lə ilə kəlməsini deyib günahlarım silinsin. Dedi ki, hi afdalul hasanat. Ən fəzlətli savab belə Lə iləhillallah kəlməsidir, subhanallah. Gərə nəyə çoxaldaq Lə iləhillallah kəlməsini? Ən fəzlətli savabdır. Çünki nə deməkdir? Lə iləhillallah. Allahdan başqa ibadətə haqq məbud yoxdur. Təvhid kəlməsi. Baxın deyir ki, təvhid bütün günahların silinməsi üçün Əmbu səbəblərindən birisidir. Lə iləh illallah. Ən əzəmətli səbəbdir. Ən əzəmətli. Ona görə də deyir ki, alimlərdən biz Şovken Rəhiməhullah, "O min aza ma yulazim al-abd min al-azkar." Onu görə bir qola ən çox etməsi gərəkən olan zikirlərdən birisi nədir? Təvhid kəlməsinin olduğu zikir. Nə deməkdir o? Lə iləh illallah zikri. Ən əzəmətli savabdır. Günahlar silinər. Lə iləh ilə Necədir? Əfdal zikr ən və fəzlətli zikr nədir? Lə iləhə illallah. Baxın. Lə iləhə illallah ən fəzlətli zikirdir və ye əfdalul hasenat ən fəzlətli savabdır. Ən fəzlətli savab əməldir. Bir insan təvhid ehlidsə sevinsin. Bir insan Allahə şərik qoşmursa, Allah təala onu bu təvhidi bağışlayıbsa sevinsin və dua etsin ki, Allahım, sən məni təvhid üzərində bu dünyadan köçənlərdən elə. Bu ən xoşbaxt insandır. Amma Allah şərikoşan insan qəbirdən, daşdan, ağacdan, pirdən, övliyadan, imamdan istəyir. O insan Allah günahlarını bağışlasın. Allah ona təvhidi qismət eləsin. Gör nədən məhrum olub? Lə iləhə illallah. O günədir bir insan təvhid ehlidsə, lə ilahə kəlməsini çox alsın. Bütün günahları silər lə iləh. Ən fəzlətli savab. Ən üstün savab lə iləhə illallah. Bundan böyük savab ola bilər. O günədir çoxaltmaq lazımdır. Nədir? Lə iləhə illallah zikri ən əzəmətli nədir? Səvablardan birisidir. Onu gördürdüyü ki, məhrum, məhrum olan kimdir? Menhuru zikr Allah zikr etməyəndən məhrum olandır. Və ən çox Allah tərəfindən insan insana verilən cəza nədir? Günahlarına görə Allahın zikrindən qafil olması. İnsan günah çox edəndə Allah ney niyə onu unudturar? Görsən az zikr eləyir və ya eləmir. Bu cəza olaraq yetər, subhanallahu. Bir gün soruşdu Həsənə bəhs edən dedi ki qəlbimin sıxlığından, darlığından, sərtliyindən şikayət edirəm. Dedi ki, onu zikrlə yumşaldı. Subhanallah. Yəni la ilaha illallah, əstəğfurullah. Dedi ki, onu görəcək İbn Əb gözəl izən keşefə və qita dinləs günümə qiyaməti günü insanlara o pə pərdə qaldırıldığında insanlar görəndə əməlləri tərəzə çəkilir. Görəcəklər ki, deyir, ən səhablı əməl hansı imiş? Çox zikrlədənlərin əməli. Lə iləh illah. O zaman insanlar deyir peşmançılıq çəkəcəklər ki, nəyə görə ən rahat ibadəti, ibadətdə səhlənkər oldu, zəif oldu. Lə ilə iləhə illah. Ona gəldi zikri çoxaltmaq. Zikri nə deməkdir? Ən əzəmətli bir qapıdır Allahla qul arasında. Onu ancaq deyib Allahı çox zikr edənlər bilərlər. Əlbəttə ki, bir insanın günahlarına görə o qapı bağlanıbsa üzünə, o hardan bunu ləzzətinə dadsın ki. Allah təala bizləri çox zikr etdiyi qullarına eləsin. Ən əzəvətli zikr hansıdır? Ən fəzlətli zikri hansıdır? Təvhid kəlməsi olan zikir. Yəni Lə iləhə illallah. Allahdan başqa ibadətə haqq məbud yoxdur. Bir insan bunu bilirsə və buna əməl edirsə <coughs> namazını qılıb ibadət eləyir, bacardığıların yerinə yetirir, Allah şərik qoşmur, ancaq Allahdan istəyir. Allahı qoyub qəbirdən, daşdan, ağacdan istəmir və ya yağ falan kəs kömək eləmir, demir. Əstaf olmaz. Ancaq ya Allah deyib Allahdan istəməli. Əgər bu əməl üzərindədirsə ibadətlərini yerinə yetirir, namazını qılır, ən xoşbaxt insanı bu deyir. Elə olan mömini bu dünya kədərləndirər? Yox. Allah təala ona bu gözəlliyi, təvhidi bəxş edib, çünki Allah təala onu ilə görüşməyə hazırlaşır. Ona cənnətini bəxş edəcək. Allahım, sən bizləri təvhid əhli elə. Amin.